Razı Səsəloğlu. O gəlir sədaqətlə və Rafailə sədaqət deyir ki, Rafail heç vaxt qoymaz. O deyir ki, mən özüm Rafaili dilə tutaram. Əlbəttə Rafail çox yox deyəndən sonra sədaqət 2 saat ağlayandan sonra Rafail razı olur. Sonra sədaqət bura çəkilmişdi. Ondan sonra belə şeylər üçün bəlkə də onlar biraz sonra uzaqlaşdılar bir-birindən. Əlbəttə 20 ildən sonra. Amma sevəcəyəm. Rafail qısqancı idi. Bəli, sədaqət özü də qısqancı idi. Rafail də qısqancı idi. O bunu qısqanırdı, bu da onu qısqanırdı. Həm oğlu, həm qızı. Bəli, bax belə necə deyərlər, həm barışa-barışa küsə-küsə yaşadılar.